Görüntülər Göranboy rayonundandır. Videonu göndərən şəxsin iddialarına görə, icra başçısının müavini Ceyhun Həsənov yaşıllaşdırma idarəsinin işçilərini öz evinin qarşısını təmizlətmək üçün səfərbər edib. Dövlət məmuru dövlət müəssisəsinin işçisini öz qapısında işlədir. Maraqlı yanaşmadır. Elə ona görədir də hamı məmur olmaq istəyib, kreslo davası edir. Səsənləndirilən iddialarla bağlı Qarşı tərəfin mövqeyini öyrənmək cəhdimiz uğursuz alındı. Əgər deyəcəyi sözləri varsa, hər zaman olduğu kimi bu dəfə də işıqlandırmağa hazırıq. Toyonasına onun qatını ağzını təmizləyin uşaqlar. Xeyirmi? Yaşılım uşaqları. Bax.